Salam dostlar. Bugün bazar günüdür və biz belə qərara gəlmişik ki, bundan sonra bazar günləri biz hekayə paylaşaq. Hekayə, nağıl, balaca dostlarımıza belə maraqlı nağıllar seçib paylaşaq. Siz də hansısa nağılı, hekayəni eşitmək istəsəz, bizə rəylərdə bildirin və o hekayəni və nağılı sizinlə paylaşacaq. İndi Zəhra bir nağıl seçib. Elə bir nağıl seçmişik ki, 5 yaşlı, 4 yaşlı uşaqlar da maraqla bizi dinləsinlər və onları da maraqlı gəlsin. İkinci dəfə fit çalanda süravilər atlarından yıxıldılar. Üçüncü dəfə fit çalanda sonra isə külək əsgər və süraviləri dənizin o biri tayına atdı. Şah başa düşdü ki, fit çalan qulduru güclə ram edə bilməyəcək. Onda şah ləlcəvarid, qızıl və gümüşlə qulduru razı salmağa çalışdı. Ana buz ördək gələrək gözəl Mariyanın ardınca çağırdı. Mənim əziz qızım, dalımca yaşıl adaya üz. Orada söyüd ağacının altında pəhləvan İlya ölümcül yaralanıb qalıb. Onu dirildə bilsən, o səni fitçalan quldurun əlindən qurtarar. Bu vaxt fitçalan quldu sehirli güzgüyə baxdı və gördü ki, Mariya dediyi kimi çayda çimir. Və fikirləşdi ki, deməli hələ elçi gitməyin vaxtı çatmayıb. Göyçək Mariya yaşıl adaya üzərək gəldi. Buz ördək ona təzə don verdi. Al qızım, bu mənim sənə toy hədiyyəmdir. Bunu deyərək ördək qanadlarını çırpıb gözdən itdi. Onun yerinə çay qırağındakı bir lent qaldı. Göyçək Mariya lenti cibinə gizlədərək çayın qırağındakı söyüd ağacını axtarmağa getdi. Bu vaxt fitçalan quldur yenə sehirli güzgüyə baxdı və gördü ki, Mariya vəd etdiyi kimi yeni donda çay qırağında gəzişərək ətəyini düzəldir, fikirləşdi. Deməli, hələ elçi getməyin vaxtı çatmayıb. Çay qırağındakı göyçək Mariya nəhayət söyüd ağacını tapdı və gördü ki, həqiqətən onun altında pəhləvan İlya ölümcül halda yatır. Mariya pəhləvana tərəf əyilib ağlayaraq yalvardı. Ay pəhləvan İlya, ayıl, mənə ürək sirdaşı ol. Göyçək Mariyanın gözyaşı pəhləvanın ölümcül yarasına damcıladı. Yaras dərhal sağaldı, pəhləvan İlya gözünü açdı. Uzun müddətdir ki, mən burada yatmışam. Daha bəsdir. O söyüd ağacının budağından qıraraq, ördəyə oxşayan və onun kimi səs çıxaran bir tütək düzəltdi. Bu tütəklə o, Göyçək Mariyanı bir qədər əyləndirdi. Qızın könlünü alandan sonra pəhləvan İlya söyüd ağacının arxasına gizləndi. Göyçək Mariya isə saçına ipək lenti bağlayaraq ağacdan bir qədər kənarda oturdu. Bu vaxt fitçalan quldur sehirli güzgüyə yenə baxdı və gördü ki, Mariya söyüd ağacının yanında oturub, vəd etdiyi kimi saçını ipək lenti bağlayıb. Fitçalan quldur fikirləşdi ki, artıq gedib Göyçək Mariya ilə evlənməyin vaxtı çatıb. Quldur öz atına minərək üç atlanışa yaşıl adaya gəldi. Qarşısına pəhləvan İlya çıxıb, ördəyə bənzər tütəklə var gücü ilə çalmağa başladı. Birinci dəfə pəhləvan İlya tütəyi üfürəndə, fitçalan quldur bir düzü üstündə çöktü. İkinci dəfə tütəyi üfürəndə, quldur hər iki diz üstə çöktü. Pəhləvan İlya üçüncü dəfə tütəyi üfürəndə, fitçalan quldur yıxılıb yerə diyirləndi. Quldur fitçalara pəhləvana qalib gəlmək istəsə də bunu bacarmadı. Üstəlik səsini də itirdi. Pəhləvan İlya Göyçək Mariya ilə evləndi. Şah onu bütün qonşunun başına sərkərdə təyin etdi. Nağılımız bitdi. Nağılımız bitdi.